Mən Azərbaycan Xalq Cəbhəsində sədr müavini gedəndə Əli Kərimli cavan bir oğlan idi. Çox istedadlı bir oğlan idi. Hökumət də, müxalifət də onu məhv eləmək istəyirdi. Və mən onda Əli Kərimliyə dedim ki, mən sənə kömək etmək üçün, səni qorumaq üçün bura gəlirəm. Nə vaxt mənim köməyim sizə lazım olmasa, mən gedəcəyim. Amma işlər elə gətirdi ki, Azərbaycanda həmişə bu köməyə ehtiyac oldu.